Prezident İlham Əliyev Almaniya Federativ Respublikasının prezidenti Frank-Walter Steinmeier-ə təbrik məktubu ünvanlayıb. Məktubda deyilir: "Hörmətli cənab prezident, ölkənizin milli bayramı, Alman Birliyi günü münasibətilə sizi və bütün xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edirəm. Biz Azərbaycan-Almaniya əlaqələrinin hər tərəfli inkişafına xüsusi əhəmiyyət veririk. Almaniya bizim üçün vacib tərəfdaş və dost ölkədir. Diplomatik münasibətlərimizin qurulduğu ötən 10 illiklər ərzində dövlətlər arası əlaqələrimizin dinamik inkişaf etməsi, siyasi, iqtisadi, humanitar və digər sahələrdə əməkdaşlığımızın genişlənməsi məmnunluq doğurur. Hazırda qarşılıqlı faydalı tərəfdaşlığımızın daha da inkişaf etdirilməsi üçün geniş imkanlar vardır. İnanıram ki, Azərbaycanla Almaniya arasında istər ikitərəfli qaydada, istərsə də Avropa İttifaqı çərçivəsində fəal əməkdaşlıq əlaqələri bundan sonra da xalqımızın, xalqlarımızın və ölkələrimizin rifahına xidmət edəcək. Bu bayram günündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə uğurlar, dost Almaniya xalqına daim əminəmanlıq və firavanlıq diləyirəm."